də belə getdi. O gün uşaqlar bayram idi axı. Realda yaşaya bilmədiklərimizi yenə də Facebookda yaşadıq. İki mən qarşıq hamımız uşağımızın, qohum-qonşunun uşağının şəkillərini paylaşıb, pulunu basıb bağladıq. Bayram günü uşağını evdə tək qoyub işə gələn də, nənəni babanın üstünə atandı. Eh, mən nə hayda, sən nə hayda? Ustad ustad məni təmiz əsəb dağarcığına döndərmişdi. Ay balam, bayram biz uşaq olanda idi, indi nə bayram? Çöldə sənin onlar demədiyin şeyləri istəməsin deyə evdə uşağa 3 dəfə tənbih eləyib çölə çıxırsan. O da Allah Allah ilə ki, bircə tanış görməyim, hesabdan artıq şot çıxmasın. Heç sözüm yox. Deməli, keçən dəfə baxçada uşaqlara quru çörəyi necə yemək lazım olduğunu başa saldıqlarını görüb, maraqlandım ki, görün bu uşaqlara baxçada nə verilməlidir, qaydalar nədir? Oy, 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 oy. Daha nə yoxdur ki? Meyvə, qurusu, balıq əti, kərəyağı, süt, qatıq, bir sözlə, bircə quş sürü çatmır. Yığmışam qohum əğrabanı, kəndi kəsəyi, soruşuram ki, ay bacı, sizdə də uşaqlara baxçada quş ətindən balıq ətinə, meyvə qurusuna kimi verirlər, gördüm deyən olmadı. Bu meyvə qurusu o meyvə qurusudur ki, bazarda üzünə baxmağa üzümüz də yoxdur. Almağı fikirləşə də bilmirik. Yəni belə çıxır ki, bizim balalarımıza yedizdirə bilmədiklərimizi baxçalarımızda yedizdirirlər. Mən yoxdur. Tanış bilişin uşaqları makaron yeməkdən bir təhər olub, evdə makaron, baxçada makaron. O baxçada ki, peçenyenin bir dilimini iki uşaq arasında bölürlər. Bölməsələr, deməli orada nəsə düz deyil. Belə-belə şeylərin fonunda da Neftçaladan mağazaya uğurluğa girən körpəcik bala nisiyə dəftərini yandırıb. Hadisəni törədən yeni yetmənin dükandan növbə-növ içkilər, siqaretlər aldığı məlum olub. Bundan sonra o daha ağ gün görməyəcək. Ara yerdə qabağa düşən də cəmaat olub. Tanış var, deyir, borca görə siyahı yanıb deyə şadyanalıq eləyirlər. İndi qorxuya düşən dükan sahibləri nisiyə dəftərini yığışdırıb, day nisiyə də yoxdur. Deyirəm, öz aramızdır bu uşaqda gələcəyin samballı məmuru tipi var ha. İndidən belə ətraflı iş görən adam körpü böyüyəndə nə olacaq? Məmur demiş, keçmiş İqtisadi İnkişaf Nazirimiz Heydər Babayevin göyərçinləri azarıyıbmış. Hörmətli Babayev də görüb quşlar ölür, Türkiyədən baytar gətirib. Görkəmlidir. Bu da nə? Özüm ölüm, adamın lap cins göyərçin olmağa gəlirik. Heç olmasa yaşamağımız kimisə maraqlandırardı. Biz xəstələnəndə buradakı həkimlərin pulunu çatdırmırıq. Cəmaat xaricdən baytaq gətirir. Əmin sənə bir beş, əntiqa plan... Belə də ki, vallah qınamaq olmaz. Bizim bəzi həkimlərimiz sağlam xəstəni öldürür. Yazıq da quşlarına qıya bilməyib də. Fikirləşib ki, həkimi belə olanın baytarı necə olar? Və bu qərarı verib. İşə yarayıb bu, yoxmu bilmirəm. Amma qulağıma çatana görə... Xeyli sayda qiymətli quş qırılıb, həkim sarıdan bəxti gətirməyən tək biz deyilik. Bu quş deyir ki, Cənubi Kurildə şəhər xəstəxanası uşağa səhv diagnoz qoyub. Hələ bu harasıdır? Bizdə heç olmaya firma dərmanlarından güpüyürlər, sağalmasan da hallanırsan, ölmürsən. Bunlar uşağı çay və xiyarla müalicə eləməyə çalışıblar. Bunlardansa biraz sərimsax kötüyünü eşək üstündə qaynat, iç xırıb kəsilsin. Yüksək qızdırmanı, üz-gözün şişməsini görüb, bir-iki gərəksiz dərman, bir də gözünə qoymağa xiyar çay. Necə tanış mənzərədir, özüm ödüm. Qardaşımın gözünün alergiyası var idi. Nə idi? 9 il biz bu uşağı həkimlərimizin göstərişinə əsasən çayla, bir də qartuşka ilə saxlamışıq. Böyüyəndən sonra bildik ki, bunun da dərməni varmış. Bu həkimliyi haradan öyrənmişsiniz? Uşağı laf ölüm ayağında xilas eləyiblər. Xiyar və çay müalicəsi eləyən həkimi də cəzalandırıblar. Bu da üçdüsən Allah. Bəlkə də bu həkim elm aləmində dərmansız bir yenilik eləyəcəkdi. Rəsmən işinə daş qoyublar. Həkimdə də fərasiyyət yoxdur da. Bax, işi tutmusan, tutmusan. Heç olmaya üzvü elə apar ki, güya bu hoqqalar sənin səhvin deyil, mexaniki xətadır. Və bütün dünya ölkələrində belə hallar müşahidə olunur. Ata-babadan belə adət eləmişik. Suquş mənə bir xəbər çatdırıb o gün. Valla, eşidəndə elə bildim ki, hadisə bizdə cərəyan eləyir. Vətənpərvər xanımlar üçün xüsusi sinə silikonları yaradılıb. Həri-həri, amma şükür ki, bizdə yox, ünsiyyətdədir.
ikonlar növbəni. Hərbi kamuflyaj, dövlət bayrağının rəngi. Özü də cərrah Yevgeni Dovrekin deyib ki, bu silikonun nə rəngi olduğunu da, vətənpərvərliyimizin dərəcəsini də bir siz biləcəksiniz, bir də sünəviz. Əməliyyatdan sonra onların üstündəki şəkili heç kim görməyəcək. Bir dəqiqə Diyanay, day bunu göstərə bilməyəcəksən, niyə bu qədər zülüm zillət çəkib, pul, vaxt xərc deyib? Ana, nə obraz mı obraz salmışsan, hə? Cəmaat çərəqi ağzına yerə qulağına yemir. Sağollaşmamış, istinin cırhacırında ürəyinizi dağlayacaq bir xəbər də deyim. Qanınızı tam qaraldım, gedirəm. Deməli, Bosniya-Hersegovinanın ikinci böyük şəhəri Banjaluka'dan Milana gediş-gəliş biletinin qiyməti iyun ayında cəmi 10 avrodur. Bura 52 də daxildir. Bakı-Tiblisi-Bakı reysinin qiyməti bagajsız 170 avrodur. Bir sözlə, Bakıda taksiyə verdiyimiz pulla cəmaat Milana uçur. Hər nəsə, özünüzü düz aparın, gözüm üstünüzdədir.